Dostlar, yeri gelmişken bunu qeyd edeyim. Çox təəssüf ki, Erdoğan hükümətində də, Türkiyədə də bu məsələdə çox böyük yanlışlıqlar var idi. Erdoğan elə bilirdi ki, PKK ona görə mövcuddur ki, bu milli məsələ. Milli azadlıq məsələsi. Bu elə bilirdi ki, Kürt məsələsi milli məsələdir. Milli məsələ kimi TRT şeş açacaq, televiziya verəcək, dağlardan indirib parlamentə gətirəcək, bələdiyyələrə seçiləcəklər, adamları seçmək hüququ tanınacaq və s. milli məsələ də bitdi də. Çünki ənənələr var idi, demokratikləşmə milli məsələlərin həllində daha sürətli katalizator rolu oynayır və yeni bir mərhələyə keçid olur, vətən bütövləşir, vətəni bütövləşdirirlər. Fransa bu yolu keçib, İspaniya bu yolu keçib, Wales keçib, Şotlandiya keçib, İrlandiya keçib, bunların hamısını keçiblər bu yolu. Və bu da hesab edirdi ki, bu ənənəvi yanaşma ilə hesablamadı ki, Kürt məsələsi, PKK məsələsi, qeyri-qanuni narkotika satışlarının əsas hissəsidir bura. Qeyri-qanuni silah satışıdır. Qeyri-qanuni neft satışıdır. Təkcə PKK özü təşkilat olaraq 2015-ci ildə qeyri-qanuni narkotika dövriyyəsindən 12 milyard dollar vəsait qazanır. Adamlara qazandırır, hökumətlərə qazandırır, strukturlara qazandırır. Erdoğan qəbul etməlidir ki, bu milli məsələ deyil. Sonra doğrudur, qəbul etdi, bəzi yerlərdən altlar da çıxdı, üstlər də çıxdı, filanlar da, filanlar da. Amma əvvəldən yanaşma. Əgər sən bunu qəbul etmiş olsaydı, o nə parlamentə soxardın, o nə bələdiyyələrə soxardın, nə də dağdan inməyə qoymazdın. Yenə bunun imkanlarından kimlərsə də istifadə edə bilərdi. Amma heç olmasa bu tərəfi verməzdi. İndi bu tərəfi veriblər, bu tərəfdə nə çığırırsan çığır, bu his, bu pul, bu para və bu dövriyələr bunun əlini daha da möhkəmləndirir, daha da alovlandırır.